Hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxasında gözəl 4 otağlı 3.2 sot torpaq sahəsində inşa olunmuş əla bir həyət evi satışa çıxarılıb. Videoya axıra kimi baxın, qiyməti çox sərfərlidir, yəni əla bir qiymətdir. Gördüyünüz kimi evin xarici görünüşü bu formadadır. Yəni həyətində ağac güləkmək üçün yer saxlanılıb bu formada. Yəni yayaylarda rahat istirahət etmək üçün çardağı var. Gördüyünüz kimi ev xarici görünüşdən, yəni belə keyfiyyət baxımından da çox yüksək səviyyədə tikilib. Yəni şəxsi məqsədlə inşa olunmuş bir həyət evidir. Hal-hazırda da evin həyətindəyik. Baxın, yəni bütün işlər tam keyfiyyətlə görülüb. Evin xarici görünüşü bu formadadır. Burada yəni çardağı var. Yəni mətbəxdən çardağa çıxış var. İndi isə keçib evin içində irəliyən dəqiqələrdə tam görüntünüzə göstərəcəm. İndi isə daha çox vaxt itirmədən keçib evin içini sizə göstərək. Baxın burdan yan tərəfinə keçməyə yeri var. Hazırda birinci mərtəbədə olan dəhlizdəyəm. Gördüyünüz kimi belə bir dəhlizi var. Döşəmə mərmərdir. Bizə bir mozaika yığılıb. Dəhlizin baş hissəsində Salam izzət qəruşa ola. Bu mənzil 4 otaqdan ibarətdir. Yəni bütün işləri çox yüksək səviyyədə aparılıb. İlk olaraq birinci mərtəbədə olan belə bir qonaq otağımızı sizə təqdim edirəm. Hörmətli izləyicilərimiz, videomuzu izləyərkən kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Yəni kanalımızda olan yeni-yeni evlərlə daha yaxından tanış olmaq üçün yəni bunu etməyiniz zəruridir. Bura birinci mərtəbədə olan mətbəxdir. Mətbəx mebeli də qoyulub, yəni istifadə olunmayıb. Baxın, belə bir mətbəxi var. Kifayət qədər geniş ölçülərdədir. Yəni əla qiymətə super, yəni gördünüzsünüz, baxın arxasına keçməyə də yeri var. Mətbəxdən çıxdıq çardağa. dəmini 94000 manata 3.2 sot torpaq sahəsində inşa olunmuş gözəl bir 4 otaqlı həyət evidir. İndi isə qalxıb ikinci mərtəbəsini sizə daha yaxından tanış edəcəm. Burada pilləkanlar qalıb, yəni pilləkanlar da istəyə uyğundur. Məsələn, alıcı gəlib bəyənsə, inşallah burada pilləkanlar mərmər də yığıla bilər. Sözsüz ki, mərmər yığılacaq, amma taxta da yığılmaq ehtimalı var. Mərtəbə arası monolit betondur. Hal-hazırda 2-ci mərtəbədə olan dəhlizdəyik. 2-ci mərtəbədə 3 yataq otağı var. İlk olaraq 1-ci yataq otağını sizə təqdim edirəm. Uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Döşəmə laminatdır. Bura 2-ci mərtəbədə olan Sizə göz xal doğdu. Bura 1-ci mərtəbədə olan böyük yataq otağıdır, hörmətli izləyicilərimiz. Yəni bu əşyalar da içində qalacaq. Yəni çox əla bir qiymətdir, həqiqətən 94 min Manata 4 otağlı super. Yəni istəyə uyğun inşa olunmuş bir həyət evidir. Buram. Digər yataq otağıdır. Yeni bağçı qınalarının arxasında yerləşir. Burdan baxan və e bir balkon da var. Yaxınlığında məktəb, bağça, bir sözlə yaşayış üçün zəruri olan bütün obyektlər yaxınlığında var. Və onu da nəzərə çatdırım ki, Memar Əcəmi Metro stansiyasından birbaşa gələn 525 nömrəli marşrut xətti evin tam yaxınlığından keçir. Yəni belə bir ev axtaranlar üçün çox əla bir qiymətdir. Qiymətdə yəni razılaşma mümkündür. Bütün sənədləri tam olaraq qaydasındadır. İndi isə çıxıb çöldən bir daha da ətraf görüntünü sizə təqdim edəcəm. Baxın, burada həqiqətə ehtiyat su çəni var. Baxın, həmin bu gözəl evdir. Qiyməti də cəmi 94.000 manata Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxasında super bir həyət evidir. Baxın, yaxınlığında da tam olaraq yaşayışlı Küçəseli küçədir. Videonu izlədinizsə, təşəkkürlər. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.